Zakir Mehdiyev 1948-ci ildə Gəncə şəhərində anadan olub. O, Əzim Əzimzadə adına Bakı rəssamlıq məktəbini bitirib. Zakir bəy daha peşəkarlaşmaq üçün Surikov adına Moskva Dövlət Rəssamlıq İnstitutunda təhsil alıb. O, Ana adlı kompozisiyasını diplom işi kimi təqdim edib. Bakıya qayıtdıqdan sonra Zakir Mehdiyev Respublika Ümumi İttifaq və beynəlxalq sərgilərdə iştirak etməyə başlayıb. O, Almanya, Rusiya, Macaristan, Finlandiya, Türkiyə, İsveçrə, Yaponiya, İngiltərədə baş tutmuş sərgilərə yollanıb. Onun ən məşhur əsərləri arasında Qəbələdə İsmail bəy Qutqaşınlı, Antakiyada Mustafa Kemal Atatürk'ün xatirəsinə ucaldılmış abidələr var. Zakir Mehdiyevin ən tanınan əsəri isə Bakıda yerləşən Şah İsmail Xətainin heykəlidir. O 1993-cü ildə İbrahim Zeynalovla birgə bu abidəni ərsiyə gətirib. Əməkdar rəssamın əsərləri daş, mərmər, ağac və digər materiallardan hazırlanmış heykəllər, büstlər və bareliflərdən ibarətdir. O yaratdığı bu nümunələrlə müxtəlif mükafatlar qazanıb. Zakir Mehdiyevin qazandığı beynəlxalq mükafatlardan biri 2000-ci ilə təsadüf edir. Həmin il Avstraliyanın Sidney şəhərində yay olimpiya oyunları keçirilib. Zakir Mehdiyevin yaratdığı Güləş adlı heykəl Beynəlxalq Olimpiya Komitəsi tərəfindən mükafata layiq görülüb. Mükafat Zakir Mehdiyevə olimpiyadanın keçirildiyi Sidney şəhərində təqdim olunmuşdu.